bank kartlarından uğurluq edən keçmiş məhkum saxlanıldı. Bakı Şəhər Baş Polis İdarəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşlara məxsus bank kartlarından uğurluq etməkdə şübhəli bilinən Bakı Şəhər sakini əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olan 47 yaşlı Rövşən Rəhimov müəyyən olunaraq saxlanılıb. Şübhəli şəxsin üzərindən 0,620 gram heroin aşkar olunaraq götürülüb. Rövşən Rəhimovun ətrafında keçirilən araşdırmalarla müəyyən olunub ki, o 2019-cu ilin iyul ayının 30-da Xətai rayonu ərazisində yerləşən bankomatlardan birindən Kərimovaya məxsus 1000 manat pulu talayıb. Şübhəli şəxsin digər uğurluq əməllərində iştirakı istisna olunmur. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, Bakı Şəhər Baş Polis İdarəsinə 590-68-81 nömrəsinə müraciət edə bilərlər.